Hər vaxtınız xeyir, ayır 1-24-də gündəmə baxırsınız. Bu dəfəki mövzumuz, buraxılışımız MDB Parlamentlərarası Assambleyasının Sankt-Peterburq şəhərindəki 52-ci iclasında müzakirəyə çıxarılan məsələlərə əhatə edəcək. İclasda terrorla mübarizə, vaksinasiya, idxal, ixrac əməliyyatları, sadələşdirilmələr və təbii ki, siyasi mövzular müzakirə olunub. Maraqlı açıqlamalar var və vaxtımız da məhduddur, ona görə də birbaşa keçirik müzakirəyə. Studiyamızın qonağı, politoloq, siyasi şərhçi İlqar Vərizadədir. İlqar müəllim, xoş gəlmisiniz, xoş gördük. Xoş gəldiniz, olsun, çox sağ olun. İlqar müəllim, təklif edirəm, Azərbaycan tərəfinin bu deməli, iclasda ortaya qoyduğu məsələlərlə başlayaq müzakirəmizə. Azərbaycan parlamentinin sədri Sahibə Qafarova terrorizm bioterrordan, həm də kiberterrordan danışıb. Bilmək istərdi, həm xüsusən Azərbaycan üçün, həm də ümumilikdə MDB məkanında bu kimi terror aktları nə qədər təhdid daşıyır müasir zamanıda? Əslində bu mövzu bizim üçün təəssüflər olsun ki, aktualdır. Çünki uzun illərdir biz terrora məruz qalmış tərəf kimi çıxış eləyirik və təəssüflər olsun ki, ötən illərdə yeri gəlmiş, yəni kiber terrorizmlə bağlı olaylar da bizim üzərimizdən yan keçməyib, təəssüflər olsun. Neçə dəfə bizim saytlarımız, dövlət orqanların saytları, qonşu tərəfindən, yəni qonşu ölkə tərəfindən hücum olunub, yaxud da təşkil olunub bu hücumlar, bəli, təşkil olunub, bilirik ki, bəli, sifarişlə olub, adətən bu hücumlar birbaşa həmən ölkədən, yox, digər ölkələrdən də olur, yəni təşkil olunur, amma bütün hallarda bütün o, necə deyək, iplər Ermənistana gedirdi. Biz heç kəsə sir deyil ki, informasiya müharibəsində bu qonşular bu cür çirkin deməli, əməllərə də əl atırdılar. Bizim üçün bu aktual bir məsələdir. Bioloji terrordan çox biz indi misal üçün ekoloji terrordan danışa bilərik. Təəssüflər olsun ki, bu da mövcudu. Hal-hazırda da bu siyasət, bu praktika davam edir. Baxın, tranzit çaylarla bağlı olan olaylar və yaxud da ki, tranzit çayların Ermənistandan əlbəttə ki, gələn tranzit çayların ekoloji durumuna baxmaq kifayət edər ki, bəli, bu da terrordur, terrorun bir növüdür. Ona görə bizim üçün bu aktualdır, yer gəlmişkən bu MDB platformada bu məsələlərin müzakirələri əlbəttə ki, məcbur eləyir, qarşı tərəfdə orada iştirak eləyir, onlar da dinləsin, onlar da heç olmasa hansısa bir nəticə çıxartsın. Bəli. Düzdür, bir tərəfdən çətindir bu nəticəni çıxarmaları qarşı tərəfin, amma sizin də qeyd etdiyiniz kimi, bu kimi terrorun qarşısı mütləq və mütləq alınmalıdır. Siz də çox gözəl bilirsiniz. Bundan əvvəlki buraxılışlarda da, həmin o 44 günlük müharibə vaxtında da müzakirələr aparırdıq. Mingəçevir su elektrik stansiyasını atəş açacaq kimi belə ideyalar var idi ortada Ermənistan tərəfindən. Digər təhdidlər var idi. Üstəgəl də bir yandan da Metsamor atom elektrik stansiyasına dair məlumatlar çıxırdı ortaya ki, tullantılar gəlir, tökülür Azərbaycana məxsus bəli. Araz çayına, Qarabağ ərazisinə və digər yerlərə bu da Dünya Birliyinin hələ ki gözündən yan keçir, bu da təəssüflər olsun ki. Və elə terrordan söz düşmüşkən, Ermənistan parlamentinin sədri Ararat Mirzoyan da ortaya çıxdı və bu iclasda, deməli, Parlamentlər Assambleyasının 52-ci iclasında bir cəfəng fikirlər irəli sürdü. Yenə də necə deyir, köhnə hamam köhnə taz deyir ki, Azərbaycan dırnaq arası əsirləri Ermənistana qaytarmalıdır. Amma ortada danışan, müzakirə gedən müddətdə Azərbaycan tərəfindən yox, digər tərəfdən ortaya şərh atıldı ki, 10 noyabr bəyanatına, yəni sülh faktiki olaraq sazişindən sonra bu insanlar, belə deyək, ermənilərin nəzəri, dırnaq arası əsir düşüblər. Yəni, onlar əsir deyirlər, əslində terroristdirlər. Və bu baxımdan Ermənistanın yenə də eyni məsələyə təkid etməsi, haqlı olmayaraq və digər məsələlərdə Azərbaycan tərəfinə böhtan atması bu sülhün ruhuna necə təsir edir? Hər halda görünən tərəf ondan ibarətdir ki, Ermənistan tərəfi üç tərəfli sazişin bəndlərini yerinə yetirməyə tələsmir. Müxtəlif bəhanələrlə o deməli öz öhdəliyinə düşən vəzifələrindən boyun qaçırdılar. Bu açıq-aşkardır. Yeri gəlmiş ki, o demək lazımdır ki, onların o təcrübəsidir, praktikasıdır. O 30 il ərzində, misal üçün, nəsə bir qərar qəbul olunanda ya BMD səviyyəsində və yaxud da ki, ATƏT səviyyəsində o qərarları həmişə bunlar, yəni
yerinə yetirməyə tələsmirdilər. MDB ilə səviyyəsində olan müxtəlif bəyanatlar vardı, müxtəlif illərdə qəbul olmuş sənədlər vardı. Onlardan yan keçirdilər və indinin özündə də bu təcrübədən, belə də dırnaq arası təcrübədən istifadə edərək yenə də müxtəlif bəhanələrlə, müxtəlif belə də ağla sığışan, ağla sığışmayan daha doğrusu fikirlərlə, yəni beynəlxalq ictimaiyyəti, öz ictimaiyyəti real məsələlərdən yayındırırlar. Real məsələ nədir? Misal üçün, bax, o bəndlərdə göstərilib. Deməli, nəqliyyat dəhlizləri açılmalıdır, köşkünlər qayıtmalıdır, yer gəlmişkən onların üçün bu üçün müxtəlif tədbirlər görülməlidir, o cümlədən minadan təmizləmə işləri aparılmadı. Bunlardan, bu real işlər, yəni real müstəvədə olan işlər bunlardır. Amma onlar cəfəng ideyalar, fikirlər ortalığa atırlar, diqqəti yayındırırlar. Bu məsələləri reallaşdırılması üçün bax, bu cəfəng ideyalarından şərtləndirirlər və nəticə etibarilə proses getmir, proses dayanır. Əsas məqsədi odur. Bəli, necə ki, bundan əvvəl torpaqlarımız işğal altında olan müddətdə eyni ssenari ilə gedirlər. Bu dəfə də buna oxşar bir ssenari, çox təəssüf olsun. Və informasiya məsələsinə toxunduz. Biraz əvvəl də informasiya, kiber hücumlar məsələsinə toxunduq. Amma bu məsələnin kütləvi informasiya vasitələri və agitasiya, təşviq mövzusundadır. Təsadüfü deyil ki, Ermənistanda vətəndaşlar hindiyə qədər də sakitləşməyiblər ki, deməli, əskər valideynləri gedirlər Müdafiə Nazirinin qarşısında yığışırlar hamısı. Bu məsələlərin hər biri Sankt-Peterburqdakı 52-ci iclasda müzakirə olunan məsələlər arasında olublar. Məlumat mübadiləsi məsələsi MDB ölkələri arasında və MDB ölkələrinin daxilində xalq ilə hökumət, həm də kütləvi informasiya vasitələri arasında məlumatın ötürülməsi. Ermənistan tərəfinin məlumat ötürülmə mexanizmi barədə sizdən fikir almaq istərdi. Çünki onlar deyirlər ki, əslində Azərbaycan əskərləri, xüsusi təyinatlar, digər bölmələr hücuma keçirdilər Qarabağı azad etmək uğrunda. Hər dəfə bir neçə kənd irəli gedirlər. Amma Ermənistan mediasında, müxtəlif saytlarda biz özümüz də müşahidə edirdik ki, biz, misal üçün, deyirlər ki, güya hansısa ərazini götürdük və insanlar sevinirdilər. Və birdən-birə elə oldu ki, Paşinyan çıxdı, dedi, artıq biz uduzmuşuq kapitulyasiya, ona görə də aləm dəydi bir-birini. Bu məsələyə Ermənistanın agitasiyası prosesi. O məqamdan bu tərəfə indi Ermənistan əhalisi, Ermənistan ictimaiyyəti, o cümlədən belə ekspertlər, siyasətçilər və sıravi insanlar Azərbaycan informasiya mənbələrində daha çox etibar eləyirlər, nəinki erməni informasiya mənbələrinə. Onlar bizim informasiya mənbələrini oxuyurlar, baxırlar və müəyyən nəticələr çıxardaraq hətta ara sıra belə deyək də, ictimai səviyyədə o məsələləri qaldırırlar ki, yaxşı, baxın, bunlarda hansı proseslər gedir, bizdə nə proseslər gedir, bu nə məsələdir, bu ziddiyyətlərdir və xahiş edirik, bax, bu müxtəlif bu məsələləri aydınlıq gətirsinlər. Yer gəlmişkən, neçə dəfə Azərbaycan tərəfi informasiya verib ki, bəli, Azərbaycan köşkünləri öz yurt yuvalarına qayıtmalıdır. Ermənistan ictimaiyyətində bu suallar yaradırdı, müxtəlif yəni, insanlar çıxış edirdilər, baxın, deyirdilər ki, Azərbaycan tərəfi artıq iddia edir ki, Azərbaycan əhalisi, yəni, indi hal-hazırda Rusiya sülhməramlı qoşunların nəzarəti altında ərazilərdə də yerləşdirilməlidir, yerləşdiriləcək, artıq planlar var və onlarda yəni, bu sual verirdilər öz hökumətinə, öz hökuməti aciz qalırdı bu suala cavab verməyə. Ara sıra, hətta mən deyim ki, bu sualı MDB ya Rusiya qarşısında bunlar qaldırırdılar. Maria Zaxarova bir neçə dəfə çıxış edərək dedi ki, burada yenilik bir şey yoxdur, gedin oxuyun. Üç tərəfli sazişdə açıq yazılıb ki, bütün deməli, köşkünlər öz yurt yuvalarını qayıtmalıdır. Bax, bu, əlbəttə ki, bu informasiya müharibəsi əslində Ermənistan kütləvi informasiya vasitələri və yaxud da Ermənistanın sosial şəbəkələrində olan o qeyri-adekvat yanaşmasını bir də göstərdi və burada, yenə deyirəm, zərəl çəkmiş tərəf əlbəttə ki, Ermənistan əhalisi özüdür. Ona görə, indi baxın, onlar öz hakimiyyətinə inanmırlar, öz kütləvi informasiya vasitələrinə inanmırlar
digər mənbələrdə cavab axtarırlar və düzdür, özünə məxsus nəticələr çıxardırlar. Amma yenə də burada bir məsələ var ki, son nəticə etibarıyla o informasiya doğru olur ki, onun həyatda öz təsdiqini alır, öz təsdiqini tapır. Onlar da onları onlar da başa düşürlər. Başa düşürlər ki, biz vaxtıyla deyirdik ki, erməni əhalisini əhalisi Kəlbəcəri yaxud da ki, Laçını tərk etməlidir. Və yaxud da ki, sərhəd zonanı hansı ki, qeyri-qanuni bunları zəbt edirlər. Orada müxtəlif yaşayış məntəqələri vardır. Onları zəbt edirlər. Onları tərk etməlidir. Onlar deyirlər, yəni onlar rəsmiləri deyirlər ki, inanmayın, bu cəfəngiyyatdır, bu Azərbaycan propagandasıdır. Sonra Rus sülhməramları yaxud da ki, sərhədçiləri gəlir, deyirlər ki, bu əraziləri boşaltmalısınız. Azərbaycan əhalisi yaxud da ordusu gəlir. Yəni, bax, budur. Onlar özləri üçün, yəni, ya bizim üçün qurduğu təliyə özləri düşürlər. Bu da onların o bədbaxtçılığı bundan ibarət. Bəli. Necə deyirlər, yalanın 40 gün ömrü Bəli. Var, amma indi belə çıxır Ermənistan üçün bu 44 gün oldu. Bəli. Və MDB Parlamentarası Assambleyasında daha bir məsələ də müzakirə olunub. Bu da təbii ki, Azərbaycan üçün son dərəcə vacib məsələlərdən biridir. Matviyenkanın görüş keçirildi. Azərbaycanın, deməli, parlamentinin sədri Sahibə Qafarova ilə Matviyenka arasında söhbət oldu və bu söhbət zamanı Matviyenka dedi ki, aprel-may aralığında COVID-19 əleyhinə 100 min vaksinin gətirilməsi Sputnik V-dən söhbət gətirib planlaşdırılır. Baxın, bu aspektdən baxanda vaksinasiyanın sürətlənməsi məsələsi, bunun ardını görə bilərikmi biz? Necə fikirləşirsiniz? Mən düşünürəm, görə bilərik. Burada onu qeyd eləmək lazımdır ki, Azərbaycan hökuməti ümumiyyətlə çox pragmatik dəsxət yürüdür. Burada təkcə Sputniki yox, digər deməli, vasitələri alırıq, digər ölkələrdən, digər mənbələrdən alırıq. Bir mənbədən almırıq onu. Bu da normal bir şeydir. Çünki, bax, ara sıra məlumatlar yayılır ki, misal üçün, hansısa bir ölkə çatdırmır öz əhalini vaksinasiya etməyə və dayandırır, yəni bu, deməli, vaksinların satışını dayandırır. Ona görə də biz digər müxtəlif mənbələrdən istifadə edərək bu məsələni çözməyə çalışırıq. O ki, qaldı Rusiya, bəli, Rusiya, yeri gəlmiş, o demək lazımdır ki, Rusiyanın Sputnik V vaksini çox da, belə deyək ki, effektiv vaksindir. Və burada yenə də bizim üçün siyasi yanaşmadan çox əhalinin təhlükəsizliyi vacibdir. Və əhali təhlükəsizliyin baxımından əlbəttə ki, bu Sputnik V vaksinin Azərbaycana gətirilməsi və burada vaksinasiya aparılması çox vacibdir. Yer gəlmiş, onu demək lazımdır. Baxın, bəzi Avropa ölkələrdə belə bir mənzərə müşahidə olunur ki, o ölkələr ki, misal üçün, Sputnik V-ni öz ərazilərinə buraxmırlar. Onların bəzi vətəndaşları götürürlər, gelirlər Moskvaya, vurdururlar. Sputnik V-ni vurdurub, qayıdırlar həmən ölkələrə. Bizdə, yəni, Allaha şükür, bütün ölkələrlə bizim münasibətlərimiz normaldır. Bütün ölkələrlə normal münasibətlər qururuq. Ona görə də, əlbəttə ki, Rusiyanın bu Sputnik V-nin Azərbaycana verilməsi də çox vacibdir və iki tərəfli münasibətlərə də əlbəttə müsbət təsir göstərir. Və sizin sözünüzə qüvvət, daha bir məlumatı da həm sizin, həm tamaşaçıların da diqqətinə çatırım. Məlum məsələdə Belarusda vaksin istehsalı prosesi gedir, Sputnik V-dən söhbət gedir burada da. Və elə bugünkü müzakirələrdə daha bir fikir irəli sürüldü ki, Azərbaycanda da Sputnik V-nin vaksinin istehsalı prosesindən başlanıla bilər. Bu kimi potensial var Azərbaycanda. O ki, qaldı digər ölkələrin çıxışlarına. Burada Qazaxıstanın parlamentinin yuxarı palatasının sədri Maulen Aşınbayev deyib ki, koronavirus peyvəndlərinin, pasportlarının MDB ölkələr arasında tanınması məsələsi. Çünki bundan əvvəl deyirdilər Avropada xüsusən ki, biz Sputnik V vaksinasiyadan keçənlərin pasportlarını tanımayacaq, bəzi ölkələr deyirdi, Avropa Komissiya demirdi. Amma ortaq fikirə artıq gəlirdilər. Biraz əvvəl qeyd etdiyiniz məsələ, elə vətəndaşlar vardı ki, gedirdi, Rusiyada gedir, vaksinasiyadan keçib gəlirdi. Moskvada və bu baxımdan MDB ölkələr arasında vaksinlərin pasportlarının tanınması bizə nə verəcək? Heç kəsə sir deyil ki, bizim əlaqələrimiz, o cümlədən ticarət əlaqələrimiz MDB ölkələrlə inkişaf eləyir. Elə bu yaxınlarda
Belarus prezidentinin Azərbaycanda səfəri də onu göstərir ki, əlaqələr inkişaf olunacaq və bizim vətəndaşlarımız Belarusiya gedəcəklər. Belarusiya vətəndaşları, biznesmenlər Azərbaycana gələcəklər. Eyni ilə də Qazaxıstan türkdilli ölkələrimiz, qardaşlarımız da onlar hamısı MDB-yə daxil olan ölkələrdir. Onlarla gedib gəlişimiz aktivləşir, sürətlənir. Elə Rusiyanın özü ilə münasibətlər çox yaxşı, normal vəziyyətdədir. Hər halda bizim deməli əlaqələrimiz inkişaf edir. Əlbəttə bu bir şərtdir. Şərtdir ona görə ki, vətəndaşlarımız bir hansı bir ölkəyə gedəndə özlərini təhlükəsiz şəraitdə hesab yəni hiss eləyəcəklər və eyni zamanda da o ölkələr də onları qəbul eləyərək heç bir onlar üçün problem, sual falan yaranmayacaq ki, məsələn Azərbaycandan kimsə gəlib, çünki əmin olacaqlar ki, bu qarşılıqlı adam artıq bəli, koordinasiya vaksinasiya olunub, yəni həmin vaksinlarla təmin olunub. Bu yeri gəlmiş ki, onu demək lazımdır ki, yəni bu platformada ən pragmatik və ən belə deyək də yerinə düşmüş bir qərardır bu. Bəli, bəli. Və bu arada bir neçə statistik məlumatlar da açıqlandı ki, Azərbaycan və digər MDB ölkələri arasında nə qədər ticarət əlaqələri üzrə deməli ticarət prosesi aparılıb. Azərbaycandan MDB ölkələrinə 358 milyon 541 min dollar dəyərində məhsul ixrac edilib. 2020 ilə müqayisədə bunu müqayisə etsək 101,32 deməli milyon dollar burada çoxdur. 2021-ci ilin ilk 3 ayında Azərbaycan MDB ölkələrindən idxal etdiyi məhsulun dəyəri isə 609 milyon 277 min dollar olub. Ticarət əlaqələrini möhkəmləndirmək üçün bizim necə fikirləşirsiniz? Daha nələrə ehtiyacımız var və burada siyasi motivlər nə qədər rol oynayır? Mən isə belə rəqəm açıqlayım. Təxminən 2000-ci ilin axırı üçün olan rəqəmlərdə Azərbaycan-Rusiya ticarət əlaqələri onun həcmi təxminən 2,6 2000-ci illər axırına təxminən 2 milyard 6 milyon deməli yəni 2 milyard 600 milyon dollara təxminən bərabər olan bir ticarət evriyyəsidir. Belarusla təxminən yarım milyarda yaxınlaşır. Digər ölkələrlə biraz az, yəni Belarusla Rusiya bir və ikinci bir yerdə dur. Digər ölkələrlə bir qədər az məbləğdə. Əlbəttə pandemiya öz mənfi rolunu burada oynayıb, amma yenə də ölkələr ticarət potensialının artırılması haqqında düşünürlər, fikirləşirlər. Yeri gəlmişkən Rusiya bazarı, Belarusiya, yaxud da ki, şimal ölkələri, Qazaxıstan bizim üçün əlverişli tərəfdaş sayıla bilər. Çünki bizim kənd təsərrüfat məhsullarının əsas idxalçıları məhz bu ölkələrdir. Keçən il ən çox deməli ixrac olunan bizim kənd təsərrüfat məhsullarından biri xurmadır məsəl üçün. Nə Belarusiyada, nə Rusiyada xurma istehsal olunmur. Xurma doğrudan da o Azərbaycan xurması, ümumiyyətlə Azərbaycan kənd təsərrüfat malları o ölkələrdə çox yüksək dəyərləndirilir. Çünki gübrəsi az olur, yəni onlar ekoloji təmizliyi ilə seçilən bir məhsullardır və onlar üçün bu əlbəttə gedəndə Rusiya bazarlarına yaxud da ki, yəni Belarusiya bazarlarını götürəndə gedəndə görürsünüz ki, Azərbaycanın pomidorları və yaxud da digər məhsulları ən qiymətli məhsullar sırasında premium klass sayılır. O deməkdir ki, bizim potensialımız çox kifayət qədər böyükdür. Yeri gəlmişkən işğaldan azad olunan ərazilərdə biz yeni sahələr, kənd təsərrüfat sahələri salırıq. O cümlədən üzüm bağları salınır, digər deməli kənd təsərrüfat malları burada istehsal olunacaq. Əlbəttə ki, deməli Rusiya, Belarusiya, digər ölkələr burada maraq göstərirlər ki, bu sahələrdə salınan məhsul son nəticə etibarilə bu ölkələrdə satılsın yerli əhali üçün hansısa faydalar gətirsin. Niyə? Çünki vaxtıyla Sovetlər Birliyində məhz bu Dağlıq Qarabağ və onun ətrafında olan rayonlar
rayonlarda istehsal olunan mallar, kent təsarifat malları MDB məkanində çox yüksək qiymətləndirilirdi. Bəli, pambıqdan tutmuş deyər məhsullar. Bəli, bəli, pambıqdır, üzümdür, sonra xüsusi belə, misal üçün, bağçılıq meyveler, yəni tərəvəzlərdir, sonra, məsəl edim, baldır, Laçında, Kəlbəcərdə böyük bal plantasiyaları, sahələri vardır və bu ballar çox yüksək demək qiymətləndirilirdi MDB məkanında. İndinin özündə baxmayın üstündən bir 30 il keçib bəzi hallarda bir də görsə söhbət eləyəndə yada salırlar ki, baxın sizin misal üçün Ağdam belə deyək də süfrə məhsulları və yaxud da ki, içkiləri çox yüksək qiymətləndi. Hələ indiyin özündə bunlar onu yadında saxlayırlar və hətta belə bir planlar var ki, bu deməli, ənənəni yenə də bərpa olunsun. Və bu işdə kənar ölkələrində, dost ölkələrində dəstəyinə təbii ki, ehtiyac var və onlar üçün də biz tərəfimizdə inanırıq ki, maraqlı olacaq, həm də maddi cəhətdən maraqlı olacaq Azərbaycan investisiyaya yatırmaq. Elə təsadüf edir ki, biraz əvvəl qeyd etdiniz, Belarus prezidenti Lukaşenkanın gəlməsi. Gəncədə traktor zavodu var, digər sahələrdə də Lukaşenko deyib ki, istənilən formada biz dəstəyi dost ölkə kimi verə bilərik. O ki, qaldı Parlamentlərarası Assambleyanın Peterburqdakı 52-ci iclasına MDB ölkələrinin. Burada əvvəlki illərlə biz müqayisə etsək bu iclasları, yəni misal 30-cu, 35-ci və yaxud da digər iclaslarla, ölkələrin sayı təbii ki, daha çox idi. Biz bilirik ki, MDB effektiv platformadır. Azərbaycan prezidenti də dəfələrlə deyib bunu. Amma sanki MDB-nin böyük bir belə deyək, tort belə deyəsə, onun bir neçə hissələri yavaş-yavaş ayrılmağa başlayır. Ukrayna, Gürcüstan və bu siyahı təsvir olsun ki, davam edə bilər və bu baxımdan sanki mərkəzdən qaçma müşahidə edilir. Yəni, əgər mərkəzi biz Kreml kimi deyiriksə, çünki inisiativ Kremldən gəlmişdi o vaxtı, siz daha yaxşı bilirsiniz, mərkəzdən qaçmanın səbəbi necə fikirləşirsiniz, nədədir? Və əgər biz bu tendensiyanı görürüksə, bundan sonraya gözləntimiz nə ola bilər? Biz burada yanaşmalar fərqlidir. Biz heç vaxt MDB-nin mərkəz, yəni belə Kreml-i yaxud da Rusiyanın MDB-də... Hər ölkə öz-özlüyündə bir mərkəzdir. Bəli, biz heç vaxt onu mərkəz kimi hesab eləməmişik. Düzdür, digər ölkələr mərkəz kimi onu hesab eləyib, qəbul eləyib və siyasi qərarlarını verib. Bəzi ölkələr, o da demək lazımdır ki, hələnin indiyin özündə deməli, Moskvanı, Rusiyanı mərkəz kimi qəbul edirlər. Bizim qonşumuz da elədir. Yəni, onun müstəqillikdən danışmaq ümumiyyətlə haqqı yoxdur. Amma biz elə deyildik. Biz MDB-dən başqa şey gözləyirdik və biz bunu qarşılıqlı şəkildə və yaxud da bərabər hüquqlu şəkildə münasibətlərin inkişafından həmişə danışırdı, indinin özündə də danışırıq və burada da tərəfdaşlarımız da var, çoxdur. Misal üçün, digər ölkəmiz Özbəkistandır, Qazaxıstandır, Belarusiyanın özü çalışır burada müstəqil fikri yürütsün və müstəqil siyasət aparsın. Bunlar bizim tərəfdaşlarımızdır. Biz bunlarla birgə fəaliyyət göstəririk. Yeri gəlmişkən, siz sadaladığınız sənədlər, digər sənədlər, bunlarla bir yerdə biz müzakirə eləyirik və qarşılıqlı şəkildə, qarşılıqlı maraqların ödəmək şərti ilə biz bunları qəbul eləyirik. Bu, əsas məsələdir, əsas şərt bundan ibarətdir. Düzdür, bəlkə kimsə bunu istəmir, kimsə bu cür siyasətin həyata keçirilməsi, MDB çərçivəsində bu cür siyasətin həyata keçirilməsini istəmir, o onların problemidir. Biz təəssüflər olsun ki, ara sıra Rusiya kütləvi informasiya vasitələrində bəzi siyasətçilərin çıxışlarına baxanda deyirsən ki, bu siyasətçi ola bilər ki, 92-ci ildən bu tərəfə yatıb. Yəqin ki, 92-ci ildə Sovetlər İttifaqı dağılandan bu tərəfə yatıb, yaxud da indiyəncə yatır, reallıqları görmür, hiss eləmir. Yaxud da ki, digər ölkələrdə bir də görürsən ki, elə bir fikirlər var ki. Amma reallıq bu reallıqdır. Yeri gəlmişkən, belə deyək də, Kreml sahibləri də onu görürlər, bilirlər onlar. Və digər ölkələrinə baxırlar, baxır, hansı ölkə ilə, hansı
münasibətlər qursun. Əlbəttə, Azərbaycan özünə güvənən bir ölkədir. Azərbaycanla bərabər hüquqlu münasibətlər qururlar və bunun da bəhrəsini, faydasını görürük. Digər ölkələr indi özləri bilirlər. Bəzi ölkələr, yəni bizim qonşularımızdan danışaq da. Bu bizim qonşularımız hər dəfə hər kəsdən nəsə umur. O təkcə MDB-dən yox, təkcə Rusiyada, məsələn, Qərblə münasibətləri saxlayanda yenə də Qərbdən nəsə umur. Bəli, istənilən formada qarşılıqlı şəkildə. Bu cür ölkələrlə münasibətdə yəni müstəqillikdən danışmaq düzgün olmaz. Danışmaq o qədər də dəyərli. Yeri gəlmişkən, onu demək lazımdır ki, bu qurum, deməli, müstəqil ölkələrin dövlətlər birliyidir. Bəli, buna görə də yəni simvolik olaraq Azərbaycan öz mövqeyini irəli sürür. İndi bu qonşu ölkə o qədər də bu məsələdə belə deyim, maraqlı deyil. Maraqlı olması üçün onun əlində imkanları yoxdur və biz sizə minnətdarıq bu fikirlərinizə görə. Təşəkkür edirik. Bizə ayrılan vaxt yavaş-yavaş yekunlaşır. Bir sıra maraqlı məsələlərə toxunduz. Hansı ki MDB üçün fundamental xarakter daşıyan mövzularda əziz tamaşaçılar bir daha gedirəm. Bizim bugünkü müzakirəmiz MDB Parlamentlər Arası Assambleyasının Sankt-Peterburqdakı keçirilən 52-ci iclasında müzakirə olunan məsələlərlə əlaqədar idi və biz ayrılan vaxt burada yekunlaşır. Studiyamızın qonağı politoloq siyasi şərhçi İlqar Vəlizadə idi. Belə müzakirəmizi yekunlaşdırırıq. Hər 24-ün efirində gündəmə baxdınız. Görüşənə qədər.